muhabbet bağında gezişmek için daha gelmedim ki hemen o bağda solacak gül kimi büzüşmek için sana kurban ettim ben hayatımı senin hayatını değişmek için değişmek için yanımdan çıkardım azaplarımı senin azabını dönüşmek için dönüşmek için ben senin ömrüne kola geldim ki hayat yollarında kavuşmak için indi yalvarırım kalırım tekçe seninle bir anlık görüşmek için görüşmek için seninle bir anlık görüşmek için görüşmek için ben senin ömrüne konak gelmedim acı ayrılığa tablaşmak için görünür dünyaya doğulmuşam ki ben öz talihim ile barışmak için sana kurban ettim ben hayatımı senin hayatını değişmek için değişmek için yadımdan çıkardım azaplarımı senin azabını bölüşmek için bölüşmek için ben senin ömrüne konak geldim ki hayat yollarında kavuşmak için indi yalvarırım tanrıma tekçe seninle bir anlık görüşmek için, görüşmek için seninle bir anlık görüşmek için, görüşmek için görüşmek için, görüşmek için seninle bir anlık görüşmek için, görüşmek için ama
Çok teşekkür ederim. Möhteşem, möhteşem, möhteşem. Bəli, mənim əzizlərim, Respublikamızın xalq artisti, hamımızın çox sevdiyimiz Yalçın müəllim Rzazadə. Keçək əyləşək Yalçın müəllim qonaq görüşəmizdə. Rica edirəm. Xoş gəldiniz, bir daha səfalar gətirdiniz. Nə xoş, nə xoş. Biz Yalçın müəllimi çoxdan gözlədik, sadəcə və sadəcə. Burada mütləq deməliyəm mən. Belə də olmalıdır. Yalçın müəllim biraz düşünməlidir, biraz daşınmalıdır. Hansı verilişə gedir, orada kim olacaq, nə olacaq? Bu onun haqqıdır və sağlam, düzgün haqqıdır Yalçın müəllim. Belə olmasaydı siz zaten bugünə qədər bu cür sevilən bir sənətkar olmazdınız. Necəsiniz? Yəqin ki, Nisə xanım, siz özünüz deyilə mənim kimi. Mən bilirim ki, hər şeydə toxunan şeylər də olur, hər bir verilişə getməzsiniz, oturduğunuz, durduğunuz insanları tanımalısınız, verilişi güdüb bilməlisiniz. Nədir, nə deyir ki, bəli. Orada səhv olmasın bəli. Gələcək. Bəli, bəli, sənətdə. Bəli. Həm söhbətdən də çox şanslıdır, mən onu bilirəm. Yəni ki, olur bəzən elə verilişlərə gedirsən ki, sənin tərəf müqabirlərin, olur, həm söhbətlərin, olur. Sənə uyğun deyil, yəni o sənin üçün deyil, yəni bunu sən deyəndə şəxsimə aid deyirəm və sizin fikirlərinizi təsdiq eləmək üçün. Yox, ixtiyarım var, sən deməyə ixtiyarım. Yox, mən hərdən bir çaşıram bəzi çox yaxın münasibətdə, yaxın ünsiyyətdə olduğum sənət dünyasının insanlarına, dostlarına. Çaşıb hərdən sən deyirəm, amma özümə söz vermişəm ki, çalışacağım burada o subordinasiya gözlənilsin. Yəni, böyüyün böyük yeri, kiçiyin kiçik yeri. Zaten siz gəncsiz, mən elə sizi necə görmüşəm, elə də görürəm. Sadəcə biraz deyəsən idmanı atmışsınız da, hə? Biraz ya, çoxdan atmışam. Nəticəsidir, də? İdman nəticəsidir. Yalçın müəllim, biz sizdən çox söhbət edəcəyik. Yəni ki, mənim ürəyim doludur. Yalçın Rzazadə səsi, onun ifası, onun estet olması, yəni səhnəyə gəldiyi günlə giyim performansı, ondan sonra oxuma stilistikası, ümumiyyətlə səsin əvəz olunmazlığı, bunlar hamısı məni düşündürür. Elə gəlmişkən sizdən bunları yavaş-yavaş mən soruşmalıyam, görüm ki. Yalçın müəllim, yəqin ki, çox uşaq yaşlarından da, bəlkə bu haqda çox danışmışsınız, bilirəm, mətbuatda filan da. Amma mən istərdim, mənim dünyamda da bu haqda danışaq. Yəni, gənc yaşlarında oxumağa həvəs filan vardı, yox idi, yoxsa peşə, başqa peşə sahib olmaq istəyirdiniz? Nisə xanım, təşəkkür edirəm sualınıza görə. Yəni, əlbəttə, bu mətbuatda da kanallar, amma sizin verilişdə mütləq deyərəm, yəni ki, səs, mənə məşə deyirəm, Allah vergisidir. Yəni, onu inkişaf eləmək, görsən ki, oxuyursan, savad alırsan, akademik ifa var, onun sirrlərini sənə açırlar, yaxşı müəllimin olsa. Və amma səs uşaqlıqdan elə mən özümü belə tanıdığımdan məktəb vaxtlarında həmişə oxumuşam, yəni məktəbin konsertlarında, bayram konsertlarında, yəni sinifə keçə-keçə və bunun da əlbəttə ən böyük səbəbi mənim ən böyük həyatda dostum, sirdaşım, mənim doğma anam olub. O istiqaməti həmişə mənə o verib. Yəni ki, mahnıları seçmək, oxumağı, məni həmişə qoruyub, saxlayıb. Yəni ki, sonra da gəldim İncəsənət Mədəniyyət, İncəsənət Üniversitetinin fakültəsinə, aktor fakültəsinə daxil oldum. Orada işləyə, çalışa, yəni mən qabaqlar açıq deyim, çox utanardım uşaqlıq həyatından danışmağa. Amma indi qürur duyuram, yəni ki, uşaqlığım bilirsiniz, mən həmişə oyuncaqlar yığardım, bu cürbürük, meymun figurası, maşınlar, planlar, hansı bir ölkəyə gedəndə də sonuncu pulumu alıb onlara verirdim. Və bəzi vaxtdan təəccüb eləyirdilər, deyir, ay Yalçın müəllim, bu boydan insansız bu. Mən özüm təəccüb eləyirdim, mən darıxanda eləyəndə gələrdim, oturardım, məsələn, stolda ya bir yerdə və o maşınlara, meymunlara, nə bilim, oyuncaqlara baxırdım. Süvenirlərə. Bəli, ondan mən
dincəlirdim. Sonra bir dənə maraqlı yerində saxlayaq rica edirəm. Yəni. Çünki reklamlarımız gəlsin mənim əzizlərim Yalçın müəllimdən çox maraqlı açıqlamalar olacaq. Reklamlar. Əzizlərim, biz bir yerdə mənim dünyamda dəyərli ustad sənətkarımız Yalçın müəllimdən söhbət edirik. Amma mən onun söhbətini kəstim, bilərəkdən kəstim ki, o maraqlı, gözəl söhbətlərini davam etdirəcəyik. Amma növbəti qonağımızı dəvət etdikdən sonra bizim qonağımız, mənim əzizlərim, Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, hamımızın çox sevdiyimiz əziz şair dostumuz Vahid Əziz gəlir. Bəli, Vahid müəllim, xoş gəlib, səfalar gətirmisiniz. Minnətdaram diqqətə görə, dəvətə görə. Mən gəldim, bayaq bu binaya baxdım. Və hesab edirəm ki, ATV rəhbərliyin təşəbbüsü yayılmalıdır. Çünki çox gözəl bir sərgi gördüm. Azərbaycan sənəti ilə bağlı gözəl bir sərgi gördüm. Bəli. Və eyni zamanda da bir şey də deyim ki, mənim illərdən bəri dediyim bədii şura məsələsini burada yaradıblar. Çox gözəl bir şeydir. Bəli. Bədii şura olmasa, Azərbaycan mədəniyyəti çox çətin vəziyyətə düşər bilər. Çətindir, söz məsələsidir, musiqi məsələsidir, nə bilim nə. Bunları müzakirə edəcəyik, buna görə alqışlayıram və çox şadam ki, büyük məni də bətələmsiniz. Çox sağ olun, mən də çox, çox sizə təşəkkür edirəm ki, siz məhz olaraq deməli, Bədii Şuranın ATV kanalda yaranması haqqında fikri burada söylədiniz. Xahiş edirəm, otağa görüşəmizə keçək. Yalçın müəllimlə bir daha görüşün. Rəsmən dost bir də görüşək. Mən gəldim dostum, çox sevdiyim, böyük bir sənətkar. İndi onu da danışacaq. Mən də sizi çox sevirəm və siz mənim üçün dəyərlisiniz. Mənim dünyam verilişi düşünürəm ki, get-gedə mənə daha maraqlı hadisələr, maraqlı insanlarla görüşməyi məni vadar edir, məhz vadar edir. Çünki insan bir yerdə qala bilməz, durğun vəziyyətdə qala bilməz. Və çox sağ olun, bir daha demək istəyirəm ki, bəli, bizim ATV kanalında Bədii Şura var. O Bədii Şura olmadan biz, deyək ki, özümüzü, yəni azad sərbəst bıraxsaq, məhz o, müğənni kimi, sənətkar kimi, mənə belə gəlir ki, biraz yaxşı olmaz. Biraz öncə Yalçın müəllim mən təqdim etməzdən əvvəl ifaçılardan danışdım ki, əvvəlki ifaçılarla, əvvəlki müğənnilərlə, əvvəlki sənətkarlarla, bu iki sənətkarlarda fərq var. Deməyək ki, zamanın hökmü başqadır, yəni musiqi cərəyanı bambaşqadır, hətta poeziya cərəyanı biraz dəyişkənlik var, siz yaxşı bilərsiniz. Vahid müəllim, biz deməli Yalçın müəllimdən onun belə deyək, hobilərindən danışdıq. Yalçın müəllim deyir ki, xarici ölkələrə gedəndə mən alırdım balaca meymunlar, oyuncaqlar. Axırda sözümüz orada qaldı ki, suvenirlər bir sözlə və davam edək sonra biz Yəni, demək istəyir, misal hani, uşaqlıqdan söhbət gələndə, mən bu yaxında internetdə bir Michael Jackson'dan bir veriliş verildi. Uşaqlıqdan o pul qazanırdı, ailə saxlayardı, ailəsi böyük olub, bilirsiniz onu. Deyir, küçəyə çıxdım, gördüm küçənin o tərəfində mənim taytuşlarım, uşaqlar futbol oynayır. Elə ürəyim istədi gedib onlarla futbol oynayayım, amma
bildim ki atam mənimle narazı olar, gedib çörek oxumalıydım. Çörek kazanmalıydım, getdim. Mənim de çok fikirleştim. Yani garibe şeydi, oyuncakların, yani o maşınlar, xırda maşınlar sonuncu pulumu vermek. Axı mən de məktəbde oxuyanda, demek olar ki uşaqlığım olmayıb. Yani çalışmışam, işlemişam, zəhmət çekmişam. O uşaqlıq yaş dola gedə-gedə, görürsün yəqin ki xatirədə qalır. Hansı bir gündəsə bir üzə verə bilir, çıxır. O belə. Bəli. Nə üçün Vahid müəllim bütün sənət adamlarını danışdıranda dünyanın hər yerində belə deyir. Bəlkə %1 80-90% deyir ki, mənim yəni uşaqlıq vaxtlarına nə danışım ki, mənim uşaqlığım, gəncliyim necə keçib ki, ancaq sənət oxumaq, oxumaq, səhnəyə çıxmaq, pul qazanmaq təxminən belədir. Vahid Əziz nə deyərdi bu haqda? Bax onun mənim uşaqlıq illərimdən narazı deyiləm, çünki o vaxtı 45-ci ilə dünyaya gəldim. Atam rayon partiya komitəsinin katibi idi Ermənistanda, indiki Qərbi Azərbaycanda. Ama aynı zamanda çok garibe bir terbiye verdi bana. Bir defa yadıma gelir. Geçmiştim katib oğluyanda. Atam artık Respublikamın sədriydi. Beni tuttular apardılar o demeli o vaxtı o mallar getiren ambara saldılar. Bir kırmızı çehme verdiler bana. Atam geldi gördü ki seher seher kırmızı çehme giymişim. Mektebe gelirim. Bana bir şille vurdu. Aha. Dedim benim haberim olmadı. Kırmızı çekmeye göre. Sen niye ayakkabı giymişsin? Mən sizə deyim ki, orta məktəbdə oxuyanda mənim əynim təzə paltar görmürdü. Niyə? Atam deyirdi ki, müharibə təzə qutarıb. Özdəki o vaxtı biz indiki görən boyun ərazi Şahiməkənd kəndi rayonundaydıq ermənilərin içində. Dedi, bu gündə bir dənə təzə paltar giyinib, əgər məktəbə geçsə, mənə imkan da yox idi, katib maaşı da bir şey deyildi. Bu, onun həm yaşıdları uşaqların ürəyində bu bir qara şapalaq kimi qalır. Ay Allah. Və bundan qisas ala bilərlər gələcəkdə ki, bizim pis günümüz senin yaxşı gününe göre idi. Yani ben bu terbiyeni aldım ve demeli ve atam bir defa bana bir söz dedi. Ben evde balacaydım, büyük kardeşim kimyacı da alimdi Vagif. Dedi ki, hayatta ne iş görürsen gör, çalış özünü şəxsiyyət kimi formalaştır. Ve benim kulağımda kaldı. Yani ama atam rahmete getdi 61. ilde ve tabii ki benim hayatımın keşmekeşli günleri başladı. Əzablardan keçdim və çox qəribədir, bu, o vaxtı Brodskini tutanda onun haqqında bir söz deyiblər, deyiblər, Boji boydar, sami tabo ni panimayo, kaku imu dialud biografi. Yəni Stalin haqqında şey yazmışdı. Çox qəribədir. Həyat özü məni keşməkeşli yollarla keçirə-keçirə məni formalaşdı. Və mən hər bir də bir şeirimdə də yazdım ki, deməli, zaman məni çırpa-çırpa ucalıb zaman, mən isə insanları sevməklə gülüm. Yəni dövrüm, həyatım məni çırpa-çırpa ucalıb. Amma mən insanları sevməklə ucalmışam. Və çalışmışam özümü şəxsiyyətimi formalaşdıram. Çox gözəl bir xüsusiyyətdir bu. Yəni insan həyatdan nə qədər yəni ki belə zərbələr alsa da, o keşməkeşli həyat yaşasa da, amma insan içində, qəlbində böyük bir sevgi, dolu bir sevgi yaşadır. Kimdənsə qisas almadım. Kimdənsə qisas almadım. Qisas almaq istəmədim. Ve ben kabullenmediğim bir şey var, paxıllıq. Efirde bir de ben bunu demişim. Birisi, paxıllıq böyle şeydi ki, paxıllıqda 4 tane felaketle biten ağır hastalığının mikrobları var. İnfarkt, verem, seroz, bir de ki qan təzyiqi vesaire. Bak bu 4 tane hastalığın çünkü öyle bir ki bakın Yalçın Bey böyük sənətkardır, düzdür, şair de öyle yatak, ben müğənnə olsaydım, şair olsaydı. 105 kilo çekildi bir adamın, ben dərdini alınam yüreğimə, alınam çiğnimi, adam çürüyerdi. Bəli, Yalçın Bey. Sen sakalatlı olma, yüreği geniş ol və yaşa da. Bəli. Yaxşı mənim siz elədir. Paxıllıqdan da söz düşmüşkən Vahid Əziz yaxşı ki o paxıllıq sözünü saldı bura. Sizin sizə görə çox paxıllıqlar olub. Mən bilirəm. Yəni mən ünsiyyətdə olduğum zamanlarda o sənət dövrünü yaşadığımız, paylaşdığımız zamanlarda nədir sizin üçün paxıllıq? Bax bu nədir? Mənim dostum çox Vahid Əziz bəy Vahid bəy çox gözəl dedi. Yəni paxıllıq nə eləyəsən? Paxıllıq mənim dostlarım var, məsələn, sənətdə gəlib görüşəndə qucaqlaşıram da,
birbirimizi öpürük de, elde veririk. Doğum gününü yazıran biriyle tebrik edirəm vesaire senette. Yani mesela sizinle biz dostuk. Tabii ki. Neçə illərdi? Bayağıları başlananda dedi. Yani paxıllıq necə, niye ola bilər? Kim yalçın kime paxıllıq eləyə bilər? Mənə belə ki, milletin, xalqın münasibətini, mən yox, siz özünüz bilirsiniz. Bir parça belə deyək, çörəyim heç kəsdən asılı deyir, zəhmətkeş adamım. Sənətkar sözünü əgər qazanmışamsa yaşayır. Torpağımı sevən insanam, vətənimi sevən insanam, dövlətimin böyük hörmət edib sevən insanam, dövlətimi xidmət edən insanam və hara gedirəmsə əgər alnı açıq beyanları elan olundu. Əgər alnı açıq girə bilirsənsə mənim qapımı ömrümdə bir dəfə biri döyməyib ki, Yalçın müəllim məndən bir manat almışdınız, onu xahiş edirəm qaytarız. Olmuyor. Çətin günüm də olub, yaxşı günüm də olub. Bizim böyük gözəl şairimiz yaxşı söz dedi. Bilirsiniz, insan nə qədər zəhmətkeş olur uşaqlıqda, o qədər yaşa dolanda, böyüyəndə, hansı bir sənət sahibi olanda o möhkəmləşir artıq, sınmır. Sınıqlıq bir şeydir. Bilirsiniz, bizim sənətimizdə, incəsənətdə, sənətkar gərək səhv bıraxmasın, inməsin o pillələrdə tutduğu mövqeydən. Sonra qalxmaq daha çətin olur. Amma məndə də qardaşım kimi heç bir paxıllıq yoxdur. Hamısını dəvət ediblər, gəlmişəm, sevmişəm, xətirini çox istəmişəm. Yəni belə, mən onu heç başa düşmürəm ki, paxıllıq nə olan şeydir. Mən bunu səmimi qəlbdən deyirəm. Çox güzel. Buyurun, var mənim. Bir şey deyim. Ona görə yox ki, Yalçın müəllim mənim haqqında xoş sözlər deyir. Mən o vaxt Yalçın müəllim təzə ulduz kimi parlayanmağa başlayanda mən artıq yüksək vəzifə tuturdum. Başlar Partakopda təlimatçıydım. Ama mesela bir şey deyim, indi bir sirri açım. O vaxt hamımız Yalçın Zadan'ı panturkist kimi kabul edildi. Kim kimi? Panturkist. çok garibədir. Ama aynı zamanda onu Azərbaycan dövləti de o vaxt parti rəhbərləri de bu kişini koruyurdular. Çünkü bilirlər ki, bunun panturkizmi Azərbaycan xalqının xeyrinə olan bir şeydi. Ve Yalçın müəllim Azərbaycan musiqiçiləri, müğənniləri içində birinci modern geyinən bir adamdı. Onu siz de yaxşı yadınızda saxlayırsınız. Yani birisi nətərdi. Bu belədir de, insan şəxsiyyət görür, qanından kökdən gəlir. O, şəxsiyyəti, özü cəmiyyət şəxsiyyəti formalaşdırır. Amma şəxsiyyət eyni zamanda cəmiyyətin formalaşmasına xidmət eləməlidir. Buna qarşılıqlı şəkildə. Bax, bayaq siz, mən orada qulağı asırdım, dediniz ki, sizlərlə, sizinlə. Bəli, o sizinlə... Gələn qonaqlarımız, mənim ürəyimi oxuyurlar, dərhal da cavab verirlər. Sizinlə deyəndə iki şəxs arasında söhbət gedir, sizlər də artıq cəm şəklindədir. Yəni, hamı ilə bir yerdə. Çünki... Ha, mən onu demək istəyirəm. Yenə də tərəddüd içindəyəm mən, Vahid müəllim. Yəni ki, mənə belə gəlir ki, sizlər deyəndə yəni ümum mənada olan siz sözünə biraz biz ağırlıq gətiririk. Sizlər artıq siz varsınız da, siz varsınız. Həm cəm şəklində, həm də hörmət naminə biz həm cəm şəklində, həm də hörmət naminə özümüzə hörmət də gözəl bir. Amma nəsə çoxları şikayət edir ki, siz sözü olan yerdə sizlər nədir, bizlər nədir? Bir şey deyim, yəni bu tərəddüdlü bir mübahisəli bir məsələ oldu. Bir şeyə fikir verin. Biz tutaq ki, böyük vəzifəli şəxsə siz deyirik. Amma Tanrıya sən deyirik. Təbii bu bir, ki. İkinci, təbii çünki o təkdir. Təbii ki. Amma eyni zamanda Qurani Kərimdə Tanrı demir mən, deyir biz. Bu da onun böyüklüyüdür. Çünki məsələn mənim nəyə acığım gəlir? Bir də görürsən gənc bir aparıcıdır. Televiz aparıcısıdır. Gedir çıxır rayona. Babası yaşda bir kişiyə mikrofon deyir ki, dayı sən nə elədin? Sən də öyle. Bəli. Sən axı efirə çıxırsan. Sən 7-9 milyonluq Azərbaycan xalqına və eyni zamanda bütün yer kürəsinə Azərbaycanın mədəniyyətini təqdim edirsən. Bəli. Elə deyil. Sən, bax, Rusiya televiziyasında heç vaxt eşitməzsiniz ki, kimsə desin ki, o verilişi apardı, o milyonçu verilişi vardı. Tıkıç eləmə. 5 yaşında uşağa deyirdi ki, vəy. Bəli. Yəni, biz bu bir mədəniyyətdir. Ona görə mən istəyərdim ki, bizim aparıcı heç vaxt rayona gedəndə
Deyir, nənə, sən bunu da, ay nənə, sən de öyle, sənin, o nənə, nənədir, nənədirsə sən nədir mən? Bəli. Ona görə mən istəyərdim ki, bu etik məsələlərə bir balaca toxunaq. Çünki aydınlıq. Biz mən də xalqa söz deyirik də. Bəli, mütləq. Mən də o aydınlıqdan əvvəl istəyirəm bir nəsə şeirimizi işləyəm, əgər mümkünsə. Mən bura gələndə... Bir şeirə qulaq asaq da, hə? Bir... Şair olsun, şeirlə gəlməsin, düzgün deyil. Ən yeni şeirimi oxuyacam. Tarixi 18-i, 10-cu ay, saat 4:40. Aparmasın. Ümidlər göz yaşı üstündə lilpar sel olar. Özünü at, aparmasın. Qorxuram, qarışım, özümü çarpar. Demirəm, aparan şad aparmasın. Dünya ev eşiyim, göy üzü baca. Ha baxdım, sevgidə nə var ki uca. Məni bu dünyada ovut doyunca, ürəyim özü ilə od aparmasın. De görüm, dərdini nə qədər alım. Qəlbində yer varsa nə qədər qalım. Özüm həsrətindən solub saralım. Hicran həyatımdan dad aparmasın. Hicran uzun çəkər, ömür də qısa. Qopub aramızda hansı bağdırsa, əgər məhəbbət də bir oyundursa, səni mən aparım, ya da aparmasın. Gedərəm, onun da var geci tezi. Çoxunun imdada gəlmədi üzü. Tanrım, elə qoru vahid əzizi. Ayama timsallı ad aparmasın. Doğrudan çok güzel. Bu yeni şehirdi, he Mahir Bey? 18'i 10. ay seher saat 4. Ben, bir kafana da açın zahmet olmasa. Aha. Ben bir şey demeli, benim əzizimin sözüne əlavə, yəni ki, o vaxtlar həqiqi mənada problemlər çox idi, bilirdiniz də, Sovet məkanində. Amma onu ilə bərabər nə olurdusa, hansı bir giyimdə çıxırdımsa, o günləri başlayırdı, böyük bir dənə sensasiya əmələ gəlirdi Azərbaycan efirində və Ali Sovetin fəxri fərmanı verdilər bir dəfə. Sonra ikinci Ali Sovetin fəxri fərmanı. Aha. 79'da uca artıq əməkdar artistim. Ulu öndərimiz o vaxtlar mənə verdi. Ondan sonra dövlət mükafatı vəsait. Bunların hamısını eləyirdilər. Yəni ki, dövlətimiz, yəni... Ya bilirsiniz, mən sizə bir dənə şey deyim. Mən o dövrdən gəlmişəm. Təpədən dırnağa komünist olmuşam, partiyacısı olmuşam. Amma Komünist Partiyası sıralarında o qədər ləyəqətli insanlar vardı ki və bugünkü Azərbaycanın inkişafı o insanların xidmətini hesablanır. Bəli, o insanın fərdi özünə olan, özündə olan ləyəqətdən irəli gələn bir şeydir, insanlıq, mərifət. Yəni ki, vətəni sevmək, vətənə xidmət etmək. O insan keyfiyyətləridir. Şəxsi adına olan xüsusiyyətlərdir onlar. Yoxsa harda olursan ol, kim olursan. Şəxsiyyət və cəmiyyət bir maraqlı bir şeydir. Mən bunu yekəli çıxmasın. Biz şəxsiyyət və cəmiyyət bir-birinlə təmasda olan iki dişli çarx kimi bir şeydir. Məsələn, gör, dişli çarxlar bir-birinə ilişməsə, haradasa bir dişin biri qırılsa, o artıq oradan qopacaq. Şəxsiyyət və cəmiyyət dişli çarx kimidir. Onlar şəxsiyyət cəmiyyətin bütün mərhələlərinin təmasda ola-ola ucalmalıdır ki, hər şeydə xəbər olsun. Amma adamı o vakillər demiş, laftan tutub bir gətirib birinə qoyanda sonra baxıb görürsən ki, bu... Bəli. Heç bir şey, buna heç bir şeir oxuyacaq. Ona görə o fərdlər o qədər özlərinə sağlam baxmalılar, sağlam olmalılar ki, sağlam düşüncəli ki, o qırıqlığa imkan verməsinlər. Nisa xanım, mən ömrümdə bir sənətkar kimi o reklam üçün, mən yadıma gəlmir ki, bu sənət ömrümdə bir dəfə reklama görə nəsə edim. Mən məsələn, bugün belə səmmi qəlbən demək istəyirəm ki, məsələn, mən vuruş bölgələrində 11 bölgədə olmuşam. Heç vaxt özümlə operator aparmamışam ki, çəksin, sonra gəlsin burada görsün, görsünlər ki, Yalçın vuruş bölgələri olub filan. Yəni ki, o içdən gəlməlidir hər bir şey. Ona görə deyirəm. Vətəndaşlıq, vətənpərvərlik içdən gəlməlidir. Əlbəttə ki, ümumiyyətlə... Neyək? Qoy reklamlar gəlsin, yoxsa mən başlasam söhbət eləməyə... Reklamların vaxtı gedəcək. Dayanaq burada reklamlar gəlsin, ondan sonra mənim dünyamda bərabər sizlərlə.
mənim əzizlərim, biz bərabər sizinlə mənim dünyamda verilişindəyik. Çox əziz, dəyərli qonaqlarımız, əziz deyəndə Vahid əziz hər zaman yadıma düşür, tam səmimi deyirəm. Hər zaman evdə əziz deyən kimi Vahid əziz yadıma düşür. Amma əzizlərin deyəndə isə bunu yadda saxlayın. Mən deyəcəyim, bu həftələr ərzində elə bir qonağımız da olacaq ki, o əzizlərim sözünün nədən yarandığını sizə açıqlayacağım. Amma hələlik biz burada dəyərli, möhtəşəm şairimiz Vahid əziz və mükəmməl, möhtəşəm, əziz sənətkarımız Yalçın müəllimlə bərabər söhbətlərimiz davam edir. Yalçın müəllim, biz harada qalmışdıq? Harada qalmışdıq, elə oradan da başlayaq. Hə? Yəni, o söhbət oldu ki, yəni, biraz belə süni çıxmasın vətən, torpaq, həqi mənada. Mənim ən uzaq səfərim, yəni ki, kilometraj hesabı ilə yox, çox çəkən qastrol səfərim oldu. Əl-Cəzayir, Mərakeş, Tunis. Mənim üçün iki ay orada gördüm ki, o iki ay yox, bir ay yarım üzr istəyirəm. Bir 20 günü dözdüm. 21 günə çatanda gördüm darıxıram. Bakı üçün darıxıram, ailə üçün darıxıram, dostlarım üçün darıxıram, yəni torpaq üçün darıxıram. Yəni, hə, yəni o mümkündür, başqa cürə mümkündür. Yəni bu belə də olmalıdır. Bilirsiniz, ailə çəkir, vətən çəkir, bəli, torpaq çəkir. Bəli, torpaq çox böyük çəkir. Azərbaycandakı çevrə, dostlar səni çəkir, adam darıxır. Mən təsəvvür eləyə bilmirəm, Nisa xanım. Məsələn, indi belə biraz sadə dildə deyim, xaricdə hansı bir ölkədə lap yaxşı imkan yaratsın, olub da belə, olur sənətkar üçün. İmkan yaradılıb və s. Amma gecə yuxuda atamı görürəm, canım, anamı görürəm, qardaşımı görürəm. Bacımı görürəm. Bəli, bu bağlılıqdır artıq. O, görürəm ki, o necə mümkündür? Burada gedəndə indi müsəlmana, biz müsəlmanlıq adəti ilə gedirsən, məsələn, bir yasın oxudan, elə bir oxudurandan sonra böyük bir yük sənin çiynindən gedir, düşür. Çox gözəl. Amma orada necə ola bilər? Onun hansı varla, hansı dövlətdən əvəz eləmək olmaz mı? Belə şey. Bu, Yalçın müəllimin belə bağlılığı, gözəl. Mənim dediyinə bir deyim. Mən şöhrətpərəst deyiləm. Təbii ki, hər kəs şöhrətpərəstdir mənim mənada. İfrat şöhrətpərəst deyiləm. Amma mən xaricdə bilsiz niyə yaşaya bilmərəm? Səhər-səhər mən evdən çıxanda axşama kimi bir gündə bir 20 nəfər mənə salam verməsə ürəyim partlayar. Mən bunu bir dəfə demişəm. İndi tutaq ki, mən getdim Avropada yaşadım. Avropada Vahid əziz kimə lazımdır? Adalar olur ki, gedir xaricdə oturur, yekəyikə başlayır danışmağa. Maraqlı məqamdır ya, yeri gəlmişkən. Bilirsiniz, bir şey deyim. Əgər bu Azərbaycan pisdirsə, sən gəl mübarizə apar, yaxşı eləyək də biz bunu da. Azərbaycanımızın yaxşılığı, gözəlliyi fərdlərdən asılıdır da. Bizim ziyalılarımızdan, bizim ədiblərimizdən, musiqçilərimizdən, elm işçilərimizdən. Gedir oturur xaricdə, başlayır böyük-böyük böhtanatlar atmağa. Pisdir. Qardaş, gəl otur mübarizə aparaq, yaxşılaşdıraq da. Dövlətə kömək eləyək, dövlət başına kömək eləyək, mətbuata çıxış eləyək, xalqımıza sözümüzü deyək. Gedib oturmursan xaricdə, ayağın üstə deyirsən ki, bura pisdə, pisdə gəl düzəldək də. Elə deyil, pisdirsə günah pisdədir. Bir dəfə mənə bir verilişdə, bir görüşdə dedilər ki, Vahid müəllim, gənc nəslə münasibətiniz, dedim, çox müsbətdir. Dedim, gənc nəsildə olan bütün əyri cəhətlərə görə məsuliyyət bizim boynumuzdadır. Biz nə töhmüşəksə onlar yığıblar. Əgər evdə ata bağışdan mənə alqaçdırsa, narkomandısa uşaqdan mərfət uşaq gözləm. Amma məsələn, dünən mən çox böyük bir sevinclə eşitdim ki, Azərbaycanda dövlət başçısının göstərişi ilə küçə uşaqlarını saxlayabilmaq üçün bir böyük bir bina düzəldiblər, 50 nəfərlik yer. Biz nə qədər gözəl işdir. Mən 10 il bundan qabaq şeir yazmışdım, dilənçi qucağında böyüyən səadət. Orada demişdim ki, dilənçi qucağında böyüyən uşaq vətəndaş olmaz. O böyüyər, sabah küçələrdə vərəm tutmuş anasının kisasını alar sizdən. Ona görə pisdirsə. Yəni sözümüzü deyək. Mən sizə bir şey deyim. Mən nefirdə çox şeylər demişəm. Özü eşidiblər. İnandırım sizə. Mən ona görə vətəni tərk edib getmərəm ki, çünki əgər mən də getsəm, hamı getsə, görək köməklə düzəldək. Bir nəfərin işi də elə vətənin qaydına qalmaq. Bütün cəmiyyətin işidir, ziyalın işidir və bütün şəxsiyyətli insanların işidir. Hər kəsin, hamımız bu Azərbaycanda
Bir məsələ var, bir əsas məsələ var ki, düzdür, mən siyasətçi olmadığıma görə, ona görə mən siyasi dildə heç vaxt danışmıram və danışa da bilmərəm, ona görə həddim deyil, istəyirəm siz də biləsiniz. Amma mən bir şey bilirəm ki, azərbaycanlılar azərbaycançılıq strategiyasının fərqində olmalıdırlar. O fərq də nədir? Hər birimiz, bayaq qonaqlarımızın dediyi kimi, əzizlərimizin dediyi kimi, hər bir fərddən vətənimizin gözəlliyi asılıdır. Onun torpağının gözəllənməsi, onun şəhərin gözəllənməsi, gözəlləşməsi, insanların mədəni olması, hər bir insanın əlbəttə ki öz dünyası var, öz dünyasının fərqində olması mütləq şərtdir bu. Onun üçün də Vahid müəllim çox doğru buyurdu ki, elə qal vətənli, vətənində deyək ki, vətənin gözəlləşməsi üçün əlindən gələni eləginlə bu çox vacib bir şeydir. Yalçın müəllim, biz sizinlə çox səfərlərdə olmuşuq və İslandiyada olmuşuq bir yerdə. İslandiyada da bir yerdə. Olduq orada. Nəyi demək istəyirəm? Mən Yalçın müəllimin yol yoldaşlığı, sənətkarlığı, vətənpərvərliyi, mən bunu gözümlə görmüşəm. Deyirəm da, doğrudan Vahid müəllim, addım ba addım, an ba an. Müğənni sənəti ilə şəxsiyyət olmur, mənliyi ilə, mənəvi kimliyi ilə şəxsiyyət olur. Yəni, bir dəqiqə mən də öz fikrimi bildirim. Yalçın müəllim, mütləq mən burada tərif deyil, onun haqqında bildiklərimi demək istəyirəm. O qədər, yəni heç bir kəs, demək, mən sənətkaram, sənətim böyükdür, mən gedəndə gözüm ayağının altını görmür deməsin. Mən Yalçın müəllimi belə tanıdım, belə gördüm. Sənəti ilə, şəxsiyyəti ilə, mənəviyyəti ilə Yalçın Rızazadə. Amma bir az sonra yenə Vahid müəllimdən, Yalçın müəllimdən qəşəng söhbət edəcək mənim dünyamda, amma reklamlar gəlir. Bağışlayın, xəbərlər gəlir. Gözəl xəbərləri xəbərlərdən izləyin, sonra mənim dünyamda bərabər söhbət edəcəyik. Mənim əzizlərim, yenə biz sizi ilə bərabər mənim dünyamda verilişindəyik. Xəbərlər gedən zaman biz burada balaca bir söhbət elədik. İnsanların bir-birinə olan doğmalığı, Vahid müəllim dedi ki, insanları bir-birinə birləşdirən onun bərabər məsləkdir, eyni düşüncələrdir. Yalçın müəllim nə dedi? Dedi ki, o qəlbdə, ruhiyyədə olan yaxınlıqlar insanları çox doğmalaşdırır. Zəhmət olmaq, mikrofonları götürək, mikrofona danışaq. Doğmalıq və məslək. O içdən gələn bir şeydir. O insanlar çox şeyləri elə bilirlər. Elə insanlarda Allah vergisi var ki, biz elə onu elm elə onu tapa bilməyib. Yəni, bəzi vaxtı elə şeylər həyatda olur ki, təəccüb edirsən, deyirsən, axı mən bunu fikirləşmişdim. Bəli. Tanıdığım bir insan bu sözləri elə bilir ki, ona deyir. Yəni, çox belə şeylər var. Bəli. Doğmalıq. Bilirsiniz, əvvəla insanları birləşdirən bir energetika var. Və məsələn, deyirlər ki, ərlən arvadın torpağı bir yerdən götürülür. Və bir də görürsən ki, doğrudan da ərlən arvad bir-birinə çox oxşayırlar. Niyə? Çünki tək ona görə yox ki, bunlar illər boyu bir-birinə nifsiyyətdə olurlar, bir-birinə oxşayırlar. Onların görür, xarakterindəki uyğunluq var. Bir energetika birdir. Yəni, iç dünyası bazisdir. Karl Marx dediği ki. Çöl harici görkəm üst kurumdur. Üst kurum nədir? İdarə etmə sistemləri falan. Amma insanların iç dünyası bir eyni olduğuna görə, onların iç dünyası onların sifətini eyni şəkildə qurur. Bax ona görə, məsələn, mən bura gələndə başım ağrıdı doğrudan, biraz qan təzi görürüm. Başım ağrısı kəsdi. Niyə? Keçdi. Çünki müsbət enerjiniz var. Bəli, müsbət insanlar, energetika müsbət enerji gördünüz. Çox yaxşı. Mən də istəyirəm ki, indi müsbət enerji demişkən, o ruhiyyəmizi, qəlbimizi oxşayan bir gözəl mahnı gəlir. Mən əminəm buna. Yalçın müəllim, rica etsək sizdən bir mahnı bizim üçün. Bizim üçün tamaşaçılar üçün oxuyasınız. Nisa xanım, bəyəqdən fikirləşirəm, nə oxuyayım? Əvvəl bir mahnı demişdim, amma indi mənim özümün çox sevdiyim bir mahnı var. Yəni, o mahnını mən xaricə bir neçə ölkələrə CD-yə yazıb diskə göndərmişəm.
bəstəkar Kemal'ın mahnısıdır. Ne güzel. Baba Vəziroğlu'nun sözlərinə yazılmışdır. Hər dəm onu ürəyim istəyəndə oxuyuram, mən o mahnını çox sevirəm. İndi ürəyim istəsin. Bəli. Sinemden asılan bir taş imiş taş, sen gitme deyende gözlerinde yaş. Dine bilmeyeydim lalılaydım kâş, dilim kuruyaydı yok diyende hemen. Sinemden asılan bir taş imiş taş, sen gitme deyende gözlerinde yaş. Dine bilmeyeydim, lal olaydım kaş. Dilim kuruyaydı, yok diyen demen. Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı, yok diyen demem. Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı, yok diyen demem. Daha gecikmişem, gitti o kadar. Daha he demeyin ne menası var. İndi gücüm anca özüme çatar. Dilim kuruyaydı yok diyen de ben. Daha gecikmişem gitti o kadar. Daha he demeyin ne menası var. İndi gücüm anca özüme çatar. Dilim kuruyaydı yok diyen demem. Adım yaman oldu, illere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı yok diyen demem. Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı yok diyen demem. Ne demeliydim, sensiz ne günüm var söylemeliydim. Ömrümde birce yol he demeliydim. Dilim kuruyaydı yok diyen demem. Ben indi bilirem ne demeliydim, sensiz ne günüm var söylemeliydim. Ömrümde birce yol he demeliydim. Dilim kuruyaydı yok diyen demem. Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı yok diyen demem.
Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı, yok diyen demem. Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı, yok diyen demem. Adım yaman oldu, dillere düştüm. Dertten havalandım, çöllere düştüm. Bilsen sensiz nece günlere düştüm. Dilim kuruyaydı, yok diyen demem. Mahnının, musiginin, ifanın sehri o kadar insanın yüreğine yatır ki, məxsusilə də mahnı ifa olunanda, ifaçı tərəfindən, sənətkar tərəfindən düşünürsən ki, yox, bunu başqa bir müğənni, başqa ifaçı oxuya bilməz. Məhz bu Yalçın müəllimin səsi üçün, qəlbi üçün yazılıb. Təşəkkürlər sizə, hər üçünüzə. Sizə təşəkkür edirəm. Vahid müəllim, şeyir zamanı gəlir. Bəli, musiqi və poeziya. Söz verdiyim kimi, əvvəl icazə verin, mən sizə bir özümün düzəltdiyi mahnılarımın diskini verin. Təşəkkür Amma edirəm. Amma birdən də istək bildirim ki, el olsun gələn dəfə disk hazırlayanda İsa xanımla bir gözəl ifa olsun, orada bir də yalçın. İnşallah. Azıb o qədər ki, böyük sənətkarı var, onlar hələyindəki mənim hanım oxuyur. Canım, estağfurullah, çox sağ olun. Vahid müəllim, olur belə şeylər, siz yəqin ki... Mən üzülüyə eləməmişəm, biraz görünür də. Yox, olur da, olur, olur. Hər şeyin bir məqamı var, vaxtı var. Deyir, gec olsun, güc olsun məsələsi var. Mən rəhmətli Rəşid Behbud, ondan çox yaxşı münasibətim vardır. Onda yüksək vəzifələrdə falan da. Amma Rəşid müəllimə bir dəfə də olsun bir şeir vermədim ki, oxuya. Olur belə, Nisə xanım düzdür. Haqqında o çərk yazmışdım. Müxbir olan Azərbaycan üzrə Hindistan mətbuatı üçün haqqında o çərk yazmışdım. Amma kitab vermişdim, amma mahnı vermədim. Vahid müəllim, inşallah gecə olacaq, amma güc olacaq. Ocaqlar gendən tanınar. Eynəyim gözə görədi, çörəyim üzə görədi. Ocaqlar gendən tanınar, tüksü közə görədi. Gülməyimin gür səsi var, ürəyimin körpəsi var. Hər selin öz körpüsü var, çırmanmaq dizə görədi. El aşığı sözü bilər, göydən baxan düzü bilər, atıb gedən özü bilər, məhəbbət bizə görədi. Oynadıb fərmanələri, yaxdınız kəpənəkləri. Bilin, çəmən çiçəkləri, savaşlar sizə görədi. Ay ömrümün yağı balı, Uzağa salma bir salı, yar evinin qeyri qalı, Vahid əzizə görədir. Nə gözəl. Növbət. Böyük Səməd Urğunumuz deyir ki, heç yana, heç yana mən tələsmirəm. Və mənim də dostum, deməli, Yalçın müəllim də dostu, rəhməti Cabir Noruz deyirdi ki, yaşayın insanlar, tələsin insanlar əldən tutmağa. Mən də yazdım ki, yaşamağa tələsməyin. Ömür elə tetizdi ki, hey sınıyar, çiyin versə baş olmağa tələsməyin. Məddah olsam, qələmimi el qınıyar, zorla rəngi xoş olmağa tələsməyin. Tələsməyin, gülləriniz solsa belə, ümidiniz bəd gümana qalsa belə, boyunduruq, altın, gümüş olsa belə köləlikdir, qoşulmağa tələsməyin. Həyatımız hərdəm xəyal çay kimidir. Taleyimiz hey gerilen yay kimidir, kadın köylü, güneş kimi, ay kimidir. Gözlerinde yaş olmağa telesmeyin.
Saçlarımız qocalmadan qar gətirər. Ürək bizdən soruşmadan yar gətirər. Eşqə düşsə, çınar belə bar gətirər. Bir köçəri quş olmağa tələsməyin. Gedi dünya, yaranışdan ayaq başdı. Sürüşkəndi, xasiyyətdə qırdı, qaçdı. Nəm torpaqda hamımızın sonu daşdı, o da sınar. Daş olmağa tələsməyin. Haqq dünyası hər mənzildə qapı açar. Suçun yoxsa təlaş etmə, uğru qaçar. Çətinliklər girdabında qalıb naçar. Hər limana yan almağa tələsməyin. Dar günün də çörəyi var, pendiri var. Yeddi arşın quyunun da kəndiri var. Nə qədər ki, ocağınız alovlanar, ömr eləyin. Yaşamağa tələsməyin. Bəli, zaman da, zaman da bizə deyir ki, gözəl yaşamağa tələsək, yaxşı yaşamağa tələsək. Amma reklamlar da deyir ki, mən də mənim dünyama gəlmək üçün tələsirəm. Reklamlar gəlir, ondan sonra yenə bərabər mənim dünyamdayıq inşallah. Reklamlar gəlir. Her işine karışırsa
boş danışırsa sil. Bax belə. Hər işinə qarışırsa. Yenik təzə mahnılar, deyəsən, repertuarda təzə. Hə, də, təzə mahnılardan, təzə repertuara daxil olan mahnılardan biridir. Sənətkar deyir, elə ki, öz üzərində işləməsə, yeniləşməsə, o bir durdu suya bənziyir, bir yerdə duran suya su, diri su deyir, axar sudur. Ona görə sənətkar həmişə işləməlidir özlərində, yəni ki, rəngarəng. Yalçın müəllim kimi, sonra Vahid Əziz kimi, əgər hər gün gözəl şeirlər yazılmasa, hər gün sənətkar özlərində çalışmasa, mənə belə gəlir ki, artıq danışmaq lazım deyir ki, biz, hə Vahid müəllim? Hər gün şeir yazılmaz, hər gün, mən elə olur ki, 27 heç nə yazmamışam. Yaxşı görürüm. O elə bir tarix oldu. Niyə bəs belə? Bir misra iş olmasın. Yok, mən partiya işçiləri içində şairlər üçün partiyası olmaq istəmədim. Allah vermirdi. Hər gün yazılmaz. Amma mən nəyin əleyhinəyim də, yəni, amma bədbaxt o şairdir ki, özünü günün 24 saatı şair kimi aparır. O şeir yazma prosesi qeyri-normal prosesdir. O düzgün proses deyil. Adam özünü, mən ancaq şeir yazanda şair olam. O biri vaxtlar mənə şair deyəndə əsəbləşirəm. Ay Vahid müəllim, mən elə özündən mənəm deyənlərə rast gəlmişəm ki, mən şairəm. İnanın ki, o gətirilən o şeirlər ki vardı mənə. İndi mən istəyirəm hərdən onlarla belə zarafatlaşım da. Necə mən zarafatlaşım ki, bu mənim belə deyək, bir güllənə iki dənə doğuşan vurum geçsin. Allah rəhmət eləsin Mikail Müşfiqi, o duyğu yarpaqlarındakı şeiri var. Deyir ki, anasız çocuğa, ilhamdan şairə maya gərəkdir, anasız çocuğa daya gərəkdir. Şairəm söyləyir, yerindən duran adamın üzündə haya gərəkdir. Yəni, bu hər dəb o şeir çür yatma, deyirəm ki, ay Allah, sən hansı ağlın bu şeiri? Nə qafiyə var? Yəni, ümumi, yəni, üç bən şeirin içində bir fikir yoxdur. Fikirlər adda budda. Deyirəm, ay qardaş, o sözləri mən də yıxsam söz yığınağından, hə? Bir 11 heca düzəldərəm ki, bu şeir, deyirəm, mən şairəm də. Bilirsiniz, mən niyə bədii şura məsələsini deyirdi? Mərkəzi Komitənin Mətbuat Bölməsi müdürüydüm, dədiniza gəlir. Televizyanın kuratıydı. Bəli. Mənim şeirimi bədii şura qaytardı. Və heç nə demədim. Və baxdım, görüm, düz eləyiblər. Amma indi yerindən qalxana, ağızda gələni yazır, aparır, verdir, yazan da mən, oxuyan da mən, çalan da mən, bəstələyən da mən. Bir olmaz. Hər kəs öz işinə məşğul olmalıdır. Sonra da deyir ki, mən artıq bu yaxınlarda bir... Xidmətlərim var. Ev verin, orada verin, medal verin. Öz sözümü Azərbaycan incəsənətində, musiqisində demişəm. Amma fikirləşdim, bunu harada görmüşəm. Bir xanım idi, görməmişdim. Mən deyirəm. Və sonra da oxudu, artıq mən biraz səs indi, səs mahnı, musiqi. Əfsuslar olsun ki, mən xoşlamıram bu temata danışmaq. Bugünkü o sözlər, ona yazılan musiqilər, mən çoxunu hamısı ola bilməz. Yəni, var yaxşı, gözəl bugünkü nəsildə də. Var, yaxşıları. Mən amma deyirəm, ümumiyyətlə, bəzi musiqilər mən yadda qalmır. Amma halbuki mənim musiqini dinləmək qabiliyyətim çox yüksəkdir. Nəsə son vaxtlar doğrudan bəzi mahnılar yadda qalmır. Biz acınacaqlı nədir? Qərbə şeydir. Mən özür istəyirəm. Deməli, bütün dünya Azərbaycan muğamlarından bəhrələnir. İstisnasız, bəli. Baxa qədər. Bəli. Amma bugün bir neçə bəstəkar peyda olub, çıxıb ortalığa Eston, Latış, deməli, Ərəb, Fars, Macar musiqisini gətirib sağlar bu Azərbaycan mahnının içində, deyirlər, yeni mahnıdır. Və bu bir ən xatalı nədir? Mənim uşaq vaxtı, eşitdiyim gənclik illərimdə rəhmətli Şövkət Ələkbərovanın mahnısının büyüyün bir balaca aranjumanı dəyişir, deyir, mən təzə mahnı yazmışam. Ay başına dönüm, baxın, mən bunu uşaq vaxtından bilirəm. Belə şeylərə rast gəlmişik. Yəni, bəzən deyirlər, senzura olmayan yerdə senzurasızlıq baş alıb gedirik. Yəni ki, bilirsiniz, yalnız da olmalıdır. Olmalıdır senzura da. Olmalıdır. Bizdə olmalıdır. Senzura biz niyə qorxuruq? Dövlət konstitusiyası nə demək? Senzurada, konstitusiyanın özü senzurada. Səddər qoyurdu, bunu eləmək olar, bunu eləmək olmaz. Mən demirəm ki, 37 senzurası olsa, Allah göstərməsin. Amma nəzərət olmalıdır. Bax, mən indi artıq nəyə sevinirəm ki, sabah bu telekanalda, radyoda və televiziyada efirə gedən mahnıları nəzərət olacaq ki, sözü yerindədir. Musiqisi oğurluq da oğurluq deyil. Ona görə, yəni bir
mədəniyyət bir boşluq yarandı da. Yəni sensor ona görə yaxşıdır ki, boşluğu bir qaytarmaq lazımdır yerinə, yəni sənət itirməyə qoymaq olmaz. Üzr istəyirəm, söz kəsənə kimi çıxmasın. Mən düşünürəm ki, sensora ki var, amma elə bilir ki, sensor olsa da bizi oxumağa, çalmağa, oynamağa qoymayacaqlar. Əksinə bizi düzgün yola istiqamətləndirəcək, sağlam ruhlu əsərlər çıxacaq. Əlbəttə ki, yəni ki, ümumiyyətlə oxuma necə olmalıdır, musiqi necə olmalıdır, milli musiqi dəyərləri var ki, biz ondan necə qaynaqlanmalıdır. Şəkər alıb oturmalıdır, buna dəyər verməlidir da. Bəli. Nisə xanım da bilir, Vahid müəllim də bilir ki, yəni biz, yəni senzura, mən Red Sovet, Xud Sovet var idi. Orada da oturanlar böyük dahi şəxsiyyətlər idi. O sözlər, şair yazan sözlər kim yazıbsa yazsın, istəyir Bəxtiyar Vahabzadə yazıb, ya Cabir Novruz, ya da özür. Yəni qlavlitdən keçməli idi o sözlər. Ondan sonra o çap olmalıdır. Bir ekzempləri ifaçıda, bir o şeydə olurdu, səs yazma studiyasında. Ondan sonra mahnı oxunandan sonra Xud Sovet həmi ifaya, həmi sözlərinə baxıb, bir də o söz səhv orada şair yazıcı olmasaydı, o səhv kəsib. Asıl mənanı kəsb eləyirə baxırlar ki, biz cəmiyyətə, ictimaiyyətə bir məhsul veririk. Günlərə bir şey var, Vahid müəllim, mən başa düşmürəm, amma deyir, məsələn, mən ömrümdə, yəni belə o, özümə qarşı nə qədər tənqidi xoşlayıram, hər çıxışımı, mahnımı sonra izah eləyirəm, tənqidi yanaşıram, çalışıram, düzəldəm. Amma bilirsiniz, bugünkü gün biraz bu ifa tərzi, ifa mədəniyyəti hər şeydə əndazə olmalıdır. Bir çox farklı çərçivədən çox kənara çıxır. Ona görə də yəni bu tək bizdə deyir, bu vakum əmələ gəlibmi dünyada? Elə Türkiyəyə baxırsan, bugünkü gün o dəyərli dahilər yoxdur. Bu onlar keçərli bir şeydir. Olur, olur bir cərəyan gəlir. Yəni bir əskiklik yaradır, bir anlaşılmazlıq yaradır. 60-cı illərin axırı, 70-ci illər. Ya adamın özünə sədd qoymağı bacarmalıdır senzura. İlk öncə. Mən indiyə qədər yazdıqlarımı saxlasaydım bir ev tutmazdı. Yazdıqlarım 30% cür batmışam. Neyse, gerek güzeldi ama bence kayda yaranmalıydı. Yaxşı olar. Yalçın Məlim, yeni mahnılar var sizde yoksa yok? Mende yeni mahnılar çoxdur, lap çoxdur. Yani bu yaxında albumum çıxmalıdır. Oraya elə bir neçə mahnı da gerek salmalıyam, işləməliyam üzerinde. Bilirsiniz, mən bu yaxında, Nisə xanım. Dikkatinizi cəlb eləmək istəyirəm. Yalçın Zazadə, illərin sənətkarı, möhtəşəm, mən ona gigant sənətkar deyirəm. Deyir ki, onların üzərində işləməliyəm. Mən ona görə gənc ifaçılarımıza demək istəyirəm ki, hər mahnın üzərində işləməyə çalışmaq lazımdır. Mahnını eşidən kimi tez aranjmana vermək, səhər efirdə görsənmək məqsədi güdmək lazım deyil. Ona görə ustadımız deyir ki, mahnının üzərində işləmək lazımdır. Belə vaxt olub ki, siz onu bilirsiniz, 5 aya, 6 aya bir mahnı hazırlanıb, yəni bəstəkarla hazırlanıb. Yəni, bilirsiniz, albüm çıxa bilər. Amma albumda hansı mahnılar çıxmalıdır? Təzə mahnı ona görə təzə durdu. Mən bayaq dedim ki, sənətin, durum sənətin ölümü deməkdir. Bəli. Yəni sənət həmişə zəhmət olmalıdır. Həmişə orada o zəhməti ağılla işlətməlisən. Və gündən bayaq dedim sözü, mən başa düşmürəm, bugünkü gün o gündəndə qalmaq nədir? Sənət var, dur, sənət həmişə öndə olur. Onun arxasında o zövq var, giyim var, hərəkət var və s. və s. var. Amma mənə bəzi vaxtı Nisə xanım sual verirlər, deyirlər ki, Yalçın müəllim, o sizin kinofilmlərdə oxuduğunuz mahnı, məsələn, Qaynana, Dədə Qorqud, Gün Keçdi, Baladadaşın ilk məhbəti, Od İçində Vahə. Ruhangiz Musəvi qonağımız idi, oxudu, amma doğrudan ürəyimizdən Yalçın müəllim yenə keçirdi ki, gəlsəydi o mahnı yenə oxuyardı. Niyə belə yaşayıb? Mənə belə gəlir ki, mən səhv eləmirəm. Çünki mən o mahnını oxunandan öncə kinofilmin senaryasını alıb qəhrəmanın xüsusiyyətini öyrənirdim. Ondan sonra onun xüsusiyyətinə uyğun oxuyurdum. Təvəzzükarlıq olmasın, ona görə bəzi vaxtı mənə dinləyicilər, tamaşıçılar deyirlər, müəyyən mahnı kinofilmə baxırıq ki, orada o musiqi səslənsin. Yəni ki, mahnı əgər ona düzgün yanaşsan, onu bilirsin, yəni bugün də yaşamalıdır. Retro sözü bəzi vaxtı mənə
yerine geldi diyeyim. Deyirlər retro mahnılar. Mən onunla Nisa xanım razı diyorum. Niye? Retro olabilir kinofilm. Retro olabilir o çekilen aparatlar, kameralar. Yalçın Mərimin fikri, fəlsəfəsi, baxış dünyası, öz dünyası. Mahnılara retro demirəm. Retro olar. Filmler, aha. Vesair. Yani mahnı ki yazılı bir 30 yıl, 40 yıl ömrü var. İndi onu ile bölmürəm. Dönen de sevilip ve dinlenilip bugün de, demeli o sabah da, o ölmez eserdi. Ve eğer demek olar, mən həmişe, bu yakınlarda benim idealım həmişe Zəki Müren olub, Barış Manç olub. Tom Jones'a büyük ideal kimi baxıram. Frank Sinatra, Pavarotti'ye çok kulak asıram. Mən ondan önce Mario Del Monaco'ya kulak asmışam. Rengli başka büyük dünyavi sənətkarlardı. Ama onların oxuduqları, mənim Zəki Mürənin mahnıları, büyünleri sevilmir mi? Her zaman sevilir. Yani deməli ondan mahnı bir var musiqi ölüb gedən, bir de var musiqi əbədi ömrü uzun olan. Ama mahnıların da ömrünün uzun olması ifaçıdan sonra çok aslıdır. Çok şey aslıdır. Yalçın Məlim düz değil. Bilsiz. Bu böyük sənətkarlığın bir neçə komponenti var. Birinci nədir? Tələbkarlıq. Tələbkarlıq. Yalçın Məlim deyir ki, mən işləmirəm. Çünkü özünə hürmət edir. Özünə hürmət edən adam tələbkar. Bir de görsən deyirlər ki, həvəskar bəstəkar. Of. Mənim gözümün işığı. Mən sual verim. Bax, büyüyün. Biz ikimiz, Yalçın müəllimdən ikimiz, siz də və buradakı bu kişilər də Azərbaycan tamaşaçısının cibinə giririk. Necə? Efir gedir, oturur bizə baxır, onun sayqacı pul yazır, o cibindən ona pul verir. İndi məndən sual edirəm ki, ay vahidə, sənin nə ixtiyarın var? Sən bu millətə çiğ şehir sırı yazan, çiğ mahnı sırı yazan. Bazara gedəndə xarab olmuş almanı kim alır ki? Elə deyil. Sən tam hazır olmayan bir şeyi niyə satır? Nə həvəskar bəstəkar, nə həvəskar şair, elə olmaz. Yani onun için o Sovyet'in vakti uydurma şeyler de vardı. Sovyet'in vakti de həvəskar. Valla həvəskar. Meloman olabilir. Meloman olabilir. Ama tak ki həvəskar kartoşkan alarsan almarsan da. Sovyet ideologiyasında həvəskar kartoşkan almaq olardı. O satırdılar bəzənə. Birisi necədi? Mən bu yaxınlarda Nisa xanım bir iki ay bundan qabaq mahnılar verirdiler mənə, yığılmışdı bir 73 deyəsən mahnıydı, vaxt yox idi qulaq asmağa. Və bir gün yığışdım özümü, vaxt apdım, qulaq astım, bir-bir qoydum kənara, qoydum, gördüm ki 5-6 mahnı qalıb, 6, bəlkə də 7. Qalan mahnıların hamısını qoydum kənara, çünki mənim belə başa düşdüm ki, mənim ixtiyarım yoxdur bir sənətkar kimi bu musiqiləri, bu mahnını oxumaq. Mən tələbələrə də hərdəm deyirəm ki, səs Allah vergisidir. Amma onun yanında böyük zəhmət, ağıl və bir də ki, bilirsiniz necədir, gərək o tembrə görə, o səsə görə öz mahnını tapa biləsən. Hə, tapdın mahnını özümləşdirirsən, onu daha səninki edirsən, daha doğmalaşırsan. Yalçın mənim, hamı elə bilir ki, şiir yazmaq o qədər asandır. Müğənni olmaq o qədər asandı və səhnə meydanında mənəm kimi dayanıb da mənəm kimi söz demək o qədər asandı ki, bilmirəm o bəzi gənclər, bütün gənclərə mən istinad eləmirəm, yəni bu, onlara demirəm, bəzi gənclər bunu çox asanlıqla bacarırlar. Nədir onları həvəsləndirən, bu həvəs hardan gəlir, onlar nəyə düşünürlər mən bilmirəm, amma mən bir şey bilirəm ki, qoy bizim reklamlarımız gəlsin, mənim də ürəyim doludur. İndi mənim dünyamda reklamlardan sonra Vahid müəllimdən, bir də Yalçın müəllimdən bu dərdi, bu problemi bölüşəcəyik. Reklamlar. Thank you.
sağlar, çok teşekkür ederim hamınıza. Ben teşekkürden keçid alırım. Başka bir teşekküre, bu güzel günlere göre ben Edelweiss'e teşekkür ederim. Ve giyime göre Türkan mağazasına teşekkür ederim. Mahsusuyla Emin Bey'e çok sağ olun. Bu giyimi alın. Doğrudan çok, yani bu giyimlerden çoktur. Maraqlı, rengarenk giyimler çoktur. Alın. Ve elbette ki hele qonaqlarımıza teşekkür kalıp. Çünkü onların hele burada ifaları var, şehirleri var. Biz bayağı kaldık o yerde ki, sözümüzün o məqamında daha doğrusu ki, gənc ifaçlar elə bilirlər ki, çok asan toxumaq ve mənim düşüncəmə göre onlar 3 günlük, 5 günlük ifaçılar ve müğənilər, hatta şairler olabilirler, özüne şair demeyi isteyenler. Sizce Yalçın Məlim, buna necə baxırsınız? Heç olmasa kısa da olsa. Mənə çox vaxtı sual verirlər. Bu sual, umu sualdır ki, Yalçın Məlim, təzədən yeni başlasaydınız bu sənətə qayıdardınız, mən deyirəm, heç vaxtı. Çünki o kadar çətin sənətdir ki, böyük ağıl, böyük zəhmət tələb edən sənətdir. Öz də yolu seçib, heç vaxtı o yoldan dönməməlisən. Yəni ki, çətin sənətdir. Gözəl, gözəl vaid mənim sizdən bir kəlmə, biri çəkərmə var. Hanım, arada bir ölkədə yaranmış boşluqdan irəli gələn bir şeydir ki, mədəniyyət, mənəviyyət, maddi dəyərlər bazar münasibətlərinə qurban verildi. Bax, burada deməli, indi böyük tanınmış sənətkar olmaq üçün görünür, həqiqətən böyük sənətkar yox, böyük bir sponsor olmalıdır. Estağfurullah. Təəssüf olsun. Biz o sponsorları istəmirik, biz istəyirik ki, bizim bir güzel şiir, şairimiz bir şiir xumar, olsun. Xumar çeşmə, salma məni bu hala. Aşar Əsgər deyirdi ki, adını demirəm elden ayıbdır. Xumar çeşmə, salma məni bu hala, başındakı yarfızlardan ayıbdır. El içində gəzmək olmur qol-qola tənhalardan, yalqızlardan ayıbdır. Gizli qalsın kəmətlərin belində, görünməsin sığalların telində, göz yaşı var çox ocağın külündə, eşkin akam o qızlardan ayıbdır. Baş ağrısı ağır olar qeyrətin, ömrüm oldu həm şərəfli, həm çətin, nadan, çaşma birdən qalsa qiymətin, dəbdən düşmüş qızıllardan ayıbdır. Haqqın dizi sınan deyil, əymiyin. Mənası yox, sınmayanı döyməyin. Tariximin izlərinə dəyməyin, daşlardakı yazılardan ayıbdır. Nəğmələrim sevən qəlbin bəstəsi, dodağımda saz havası, tar səsi, həya etsin yerdə gəzən dəstəsi, səmadakı ulduzlardan ayıbdır. Dəli könül, yıxılsan da sürünmə. Can nadir ki, yaşanmırsa dirənmə. Vahid əziz, bir də bəddin görünmə. Qəlbindəki arzulardan ayıbdır. Çox təşəkkür edirəm. Çox gözəl bir ünsiyyətimiz oldu, çox gözəl bir söhbətimiz oldu mənim dünyamda dəyərli Vahid Əzizlə, möhtəşəm Yalçın müəllimlə. Mənim əzizlərim, biz sizinlə sağollaşırıq. Sağollaşmazdan əvvəl mən istəyirəm ki, dəyərli musiqiçilərimizə çox-çox təşəkkür edim. Ansamblımızın rəhbəri İsmail Əlizadəyə, Əfqana, ondan sonra Coşqun, Elçin və Mahir. Çox-çox sağ olun, çox təşəkkür edirəm və əlbəttə ki, sabah inşallah yenə mənim dünyamda bu məkanda görüşmək ümidi ilə, amma Yalçın müəllimin səsi ilə, gözəl ifası ilə biz sizlərlə sağollaşırıq. Yalçın müəllimə rica edir ki, o gözəl mahnısını oxusun bizim üçün. Mən bura gələndə Nisə xanım həmişə başqa mahnılar gətirirəm, amma studiyanın, burada çalışanların öz tələbləri var, mənim borcum da onu yerinə yetirmək. Ona görə başqa o mahnını oxumayacağım, burada istənən. Rica edirəm, rica edirəm, rica edirəm. Güzərdən günəş qalxır xəzərdən sevgilim keçən yerdən bütün şəhər yeriyir qayıdıb xoş güzərdən günəş
Kalkır Xəzərdən, sevgilim keçən yerdən, bütün şəhər yeriyir. Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir. Örkülərin qaradır, qarşıların ay paradır, o bir aləm yaradır, hamı ürəkdən deyir. Örkülərin qaradır, qarşıların ay paradır, o bir aləm yaradır, hamı ürəkdən deyir. Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir. Üzür nəğməli şəhər, sevgilim səhər səhər, zər şəfəqdən don geyir. Xumarlanır göy ləpələr, üzür nəğməli şəhər, sevgilim səhər səhər, zər şəfəqdən don geyir. Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir, Bakı, sabahın xeyir. Örkülərin qaradır, qarşıların ay paradır, o bir aləm yaradır, hamı ürəkdən. Bakı, sabahın xeyir.